Əvvəlcə yada salaq ki, deməli Vaşinqton və Brüssel tərəfindən Azərbaycan və Ermənistan masaya oturduqca, sülh sazişi hazırlandıqca əvvəl Moskva nə edərdi? Deyərdi ki, həmin işi elə biz özümüz görəcəyik. Ehtiyac yoxdur Vaşinqtonun Brüsselin müdaxiləsinə. Gəlin Kremlə, biz yenə də üç tərəfli görüş keçirəcəyik. Necə ki 10 noyabr atəşkəs razılaşmasını 3 ölkə başçısı imzalayıblar. Həmin imzalanmanın ardı olaraq Azərbaycanla Ermənistan arasında sülh sazişi də bizim vasitəçiliyimizlə əldə olunacaq. Yəni əvvəl Rusiya vasitəçilik məsələsində Qərblə yarışa rəqabətə çıxmışdı. Ki onlar Brüssel masasında bu işi görməsinlər, biz özümüz bunu Moskvada, Kremldəki o uzunsov masada həll edərik. Əvvəl bu istiqamətdə gedirdi. Amma sonradan Rusiya gördü ki, Qərb müəyyən bir məsafə qət edib artıq. Həqiqətən də həm ABŞ, həm Avropa Birliyi çox israrlıdır ki, Azərbaycanla Ermənistan nəhayət sülh sazişinə gəlsin və məhz bu israrın nəticəsində Ermənistana təzyiq edildi və Ermənistan liderləri arasında ilk dəfədir ki, Paşinyan Azərbaycanın ərazi bütövlüyünü tanıdı, o cümlədən Qarabağla bağlı heç bir iddiasının olmadığını etiraf elədi və Azərbaycanın 86,6 kvadrat kilometrlik sahəsinə Ermənistanın heç bir ərazi iddiasının olmadığını dönə-dönə ifadə elədi. Bu Qərbin Ermənistandan istəyi idi və Ermənistan rəhbəri Paşinyan bunu qəbul elədi. Və bundan sonra Rusiya başa düşdü ki, artıq bu sülh sazişinin qarşısını Azərbaycan vasitəsilə almaq mümkün olmayacaq. Azərbaycan hakimiyyəti nə deyib imtina eləyəcək bu sülh sazişindən? Biz 30 ildir deyirik ki, Qarabağ Azərbaycanın tərkib hissəsi olmalıdır, Azərbaycanın qanunları orada da şamil olunmalıdır. Qarabağda yaşayan erməni əhalinin də hüquq və azadlıqlarına təminatı Azərbaycan konstitusiyası verməlidir və indi beynəlxalq birliş də bunu deyirsə bizə, Ermənistanla bununla razılaşırsa, o zaman Azərbaycan hakimiyyətinin bu prosesi sonsuza qədər uzatmaq imkanı olmayacaq. Deməli, bu proses sülhə doğru gedir. Kreml bunu başa düşdü. Ona görə də ritorika dəyişdi və o mus-mus deməkdən birbaşa sözlərinin Mustafasına keçdilər. Nə dedilər? Dedilər ki, tələsmir. Saziş imzalamayın, sülh imzalamayın, açıq şəkildə bunu Xarici İşlər Nazirliyinin departament rəisi deyir ki, tələsmək lazım deyil, sülh sazişində önəmli olan onun tez olması deyil. Əsas budur ki, orada Qarabağda yaşayan əhalinin, ermənilərin hüquqları tənzimlənməlidir, yəni əl çəkmirlər. Baxın, Ermənistanın baş naziri açıq-aşkar deyir ki, biz Azərbaycanın ərazi bütövlüyünü tanıyırıq, ona qarşı ərazi iddiamız yoxdur, amma Rusiya imkan vermir. Bir gün Maria Zaxarova təhdid edir Paşinyanı ki, bu bəyanatdan sonra Azərbaycanın deyir ərazi bütövlüyünü tanıyandan sonra Paşinyanın bizə irad bildirməyi ümumiyyətlə absurddur. Baxın, bağışlamırlar Paşinyana bu bəyanatı ki, sən nəyə görə bizi Cənubi Qafqazda faktiki artıq bir qüvvəyə tərəfə çevirmisən? Ona görə də həm Paşinyana çox qəzəblidirlər, həm də gördülər ki, artıq Azərbaycan vasitəsilə təzyiq eləməyin də bir mənası qalmır. Çünki Azərbaycanın maraqlarına uyğundur hazır ki, masadakı sülh sazişinin layihəsi və ona görə də açıq başladılar deməyə ki, yox, tələsməyin, imzalamayın, bizi regiondan çıxdaş eləməyin. Çünki Rusiya başa düşür ki, bu Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanması nə demək olacaq? Axı, sülh sazişi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində imzalanır. Yəni, Qarabağın heç bir separat hərəkətlərinə şans tanınmır bu sülh sazişində. Hər hansı bir əlahiddə statuslar da tanınmır orada yaşayan o bir ovuc erməniyə. Deməli, bu sülh sazişi imzalansa, bundan sonra Azərbaycanla həmin o icma arasında istər-istəməz diyaloq yaranacaq. Azərbaycan həmin insanların ölkəmizə reinteqrasiyasına nail olacaq və Qarabağdakı Rusiya qoşunlarının oranı tərk eləməsi labid olacaq. Bəs yaxşı, Azərbaycanla Ermənistan barışdısa, Qarabağdakı həmin o dırnaqarası sülhbəramlılar regiondan getdisə, Ermənistanın nəyinə lazımdır kollektiv təhlükəsi müqabiləsində qalsın və öz ərazisində Rusiyanın bazasını saxlasın? Bir halda ki, Ermənistan sürətlə
Türkiye ile barışır. Türkiye ile münasibetlerini nizamlamaq istəyir. Artıq orada sərhəddə gömrük məntəqəsi tikirlər. Onlar çox tələsirlər ki, Azərbaycanla saziş imzalansın və Türkiyə ilə də artıq bütün əlaqələr bərpa olunsun. Kimin üçün saxlayacaqlar o bazanı orada? Axı Rusiya o bazanı Türkiyə üçün saxlayırdı orada. Ermənistan indi nə maraq olacaq? Deməli, əgər Azərbaycanla Ermənistan sülh sazişi imzalasa, bu savaş götürülsə aradan, o zaman Rusiya labüdən Qarabağı da Ermənistanda tərk eləməli olacaq. Ona görə də Rusiya rəhbərliyi faktiki o maskanı çıxarıb açıq şəkildə gizlətmədən, heç diplomatik görünməyə çalışmadan, qeyri-diplomatik tərzdə açıq şəkildə fikrini ifadə edir ki, sülh sazişinin imzalanması ləng edilməlidir. Yəni onlarda hələ bir ümid var ki, onlar Rusiya-Ukrayna savaşında güya vəziyyəti öz xeyirlərinə dəyişəcəklər. Çox əsassız ümiddir. Amma hər halda onlar belə ümid edirlər. Ona görə də yüz minlərlə Rus gənci, Rusiyalı gənci, bütün millətlərdən olan Rusiyalı gənci labid ölümə göndərirlər ki, Rusiyadakı avtoritarizmi xilas eləsinlər və Ukraynada hansısa bir formadasa ateşkəsə nail olsunlar və sonra da Cənubi Qafqazla daha ciddi məşğul olsunlar. O vaxta qədər isə bizim sülh sazişi imzalamamamızdan ötürü təzyiq edirlər. Açıq-aşkar. Ona görə də Azərbaycan hakimiyyəti bu təzyiqləri əsas götürməməlidir. Azərbaycan hakimiyyəti tələsməlidir. Mən bu barədə aylardır ki, danışıram. Prosesin uzanmağı məhz bizə problem yaradacaq. Baxın, bax bu Brüssel masasında ortaya qoyulmuş Vaşinqton təkliflərinin mahiyyəti aylar öncə biz dedik ki, bizim maraqlarımıza uyğundur. Deməli, Azərbaycanın ərazi bütövlüyü tanınır, qarşılıqlı şəkildə hamı tərəfindən tanınır, dünya birliyi də tanınır, Ermənistan da tanıyır, nə bilim, indi Azərbaycan hakimiyyətinin hədəf götürdüyü Fransa da tanıyır, bütün dünya tanıyır Azərbaycan ərazi bütövlüyünü. Qarabağda yaşayan ermənilərin hüquq və azadlıqları ilə bağlı məsələlərə yalnız Azərbaycan konstitusiyası təminat verir, yəni əlahiddə bir qanun qəbul olunmur, konstitusiya düzəliş edilmir, hansısa bir status nəzərdə tutulmur. Və onların Azərbaycana reinteqrasiyasından söhbət gedir. Tamamilə normal bizim konstitusiyamızın tələblərinə uyğun olan bir məsələdir. Yaxşı, bu proses uzansa nə olacaq? Uzansa, biz bunu bax, aylar öncə mən yazda bu barədə danışırdım ki, uzansa hansı risklər var? İndi o risklər biraz da artır. Qarabağdakı separatçı rejim daha da aqressivləşəcək. Baxın, indi deməli, oradakı o dırnaqarası rejimin, o xuntanın Qarabağdakı hərbi xuntanın rəhbərliyində hansı dəyişikliklər baş verdi? Orada dırnaqarası parlamentin spikeri istifaya getdi və onun yerinə kimi seçdilər? Daşına bütün partiyasının nümayəndəsini. Deməli, bu erməni millətçiliyinin əsas motoru olan türk düşmənçiliyi ilə yaranmış, qidalanmış partiyanı Qarabağda iqtidar edirlər öz aləmlərində. Kim eləyir bunu? Rusiyanın təlimatı ilə orada o hərbi cinayətlərdə iştirak eləmiş həmin Arayik Artunyanlar, Vardiyanlayanlar, bütün bu prosesə rəhbərliyi eləyən o separatçı rejimin rəhbərləri daşına küstünü qabağa gətirirlər. Daşına küstünü qabağa gətirməklə nəyə nail olmaq istəyirlər? Bir, dünyada diasporada bu separatçıların Rusiya projesində dəstəyi artırmaq istəyirlər. Daşına küstünü axı bir beynəl qalır. Bir, aləmdə tanınan bir qüvvədir, yəni ermənilərin içində əlbəttə ki. Amma diaspora harada varsa orada daşına küstün var. Deməli, onu çəkirlər Paşinyana qarşı mübarizənin ön xəttinə və Ermənistanın daxilində Paşinyana qarşı gücü böyüdürlər. Baxın, Rusiyanın kütləvi informasiya vasitələrini izləsəniz, mənim indi vəzifə borcumdur, mən izləyirəm. Necə ki, dünyanın media orqanlarını izləyirəm, beləcə də Rusiyanın media orqanlarını izləyirəm. Hər gün Paşinyana bir neçə zərbə vururlar. Hər gün. Ermənistanın daxilində hər gün onun mövqelərini silkələyən, laxladan işlər görürlər və artıq xeyli nəticə əldə ediblər. Paşinyan bütün siyasi karyerası boyu 2018-ci ildə o inqilabla hakimiyyətə gələndən bu günə qədər ən aşağı reytingi olan zamanı yaşayır. Yəni, bizə ki, xoş gəlir ki, Paşinyan nəhayət həqiqəti etiraf edir, deyir ki, bizim Azərbaycana ərazi iddiamız yoxdur, elə Qarabağ da Azərbaycanın tərkib hissəsi olmalıdır, hətta Artunyana da deyir ki, sən də buna qəbullanmalısan. Bizi əlbəttə ki, bu məmnun edir və bu belə də olmalıdır. Amma
orada o cəmiyyətdə o qədər xəstə təfəkkürlü insanlar yaradılıb ki, bu ötən 10 illiklərin ərzində onlar bunu qəbulləmirlər. Və Paşinyanın reytingi çox sürətlə düşür aşağı. Rusiya da buradan deməli Qarabağdakı separatçıları qızışdırır, onların dili ilə, əli ilə humanitar fəlakət şousu yaradır. Bəzən Azərbaycan hakimiyyəti də özünün bəzi səhvləri ilə onlara müəyyən bir belə deyək ki, zəmin yaradır, bəhanə verir. Və nəticədə deməli diaspora, Daşnak üstün, Qarabağdakı həmin bu separatçı azlıq, Ermənistandakı Rusiya pərəst qüvvələr, bunlar hamısı yığışırlar. Həmi Paşinyan hakimiyyətini, yəni Azərbaycan və Türkiyə ilə belə deyək, sülh sazişinə gəlmək istəyən, Ermənistanı Rusiyadan xilas eləyib Avropaya aparmaq istəyən hakimiyyəti devirmək istəyirlər. Müharibəni uzatmaq istəyirlər. Və Azərbaycanın özünün də əlbəttə ki, Avropaya inteqrasiyasının qarşısını bu yolla almaq istəyirlər. Ona görə bax, bu prosesin uzanmağı təhlükələrlə müşahidə olunur. Mən bir daha deyirəm, Azərbaycan hakimiyyəti tələsməlidir. Çünki bilirsiniz, bizim ölkənin daxilində iqtidar müxalifət arasındakı mübarizəmiz ki var, bu başqa məsələdir. Milli taleyimizlə bağlı məsələlər tamam başqadır. Biz dönə-dönə bunu sübut eləmişik. O cümlədən 2-ci Qarabağ savaşı günlərində də sübut eləmişik ki, bizim bu hökumətə münasibətimizin nə qədər negativ olmağından asılı olmayaraq, biz dövlətimiz üçün yaxşı şeylər hər zaman arzuluyuruq. Biz vətənpərvər bir qüvvəyik. Xalq cəbhəsi bu millətin bağrından çıxıb, minlərlə şəhid verib, o cümlədən 2-ci Qarabağ savaşında da şəhidlərimiz oldu. Deməli, belə bir qüvvə bizim üçün milli maraqlar öndədir. Bəli, milli maraqlar bizim üçün öndədir. Bunu bir daha altını cızıram. Və bizim üçün Azərbaycanın daxilində bu Qarabağ məsələsinin tam olaraq bizim konstitusiyanın çərçivəsində həll olunmağı prioritet vəzifədir. Hətta bu vəziyyətdən, belə deyək, Qarabağ məsələsinin Azərbaycanın konstitusiya çərçivəsində həll olunmağından Azərbaycandakı indiki rejim biraz güclənəcəksə, onun buradan xal qazanmaq imkanları olacaqsa olsun, biz ona darılmırıq. Amma bu məsələ nəhayət həllini tapsın. Nəhayət Azərbaycanlı gənclər həmin bu absurd Rusiya tərəfindən bizə sırınmış müharibədə həlak olmasınlar, şəhid olmasınlar. Anaların, ataların gözü yaşlı qalmasın. Min bir əziyyətlə böyüdülən 18-20 yaşlı bu gənclərimiz əlil olmasınlar, şəhid olmasınlar. Dursun bu qan. Həm də bizim qələbəmizlə, Azərbaycan ərazi bütövlüyünün təmin olunması ilə. Bu, bilirsiniz, bizim milli maraqlarımızın tələbidir. Ona görə də mən Azərbaycan hakimiyyətinə səslənirəm ki, bugün masada olan, həmin o, Vaşinqtonun təklif elədiyi, Brüssel prosesində gedən, Azərbaycanın qeyd şərtsiz bütün ərazisində Azərbaycan qanunlarının şamil olunmasını nəzərdə tutan təkliflər bizim milli maraqlarımıza uyğundur. Və bu sülhün əldə olunmasından siz də siyasi baxımdan bir şeylər qazanacaqsınız. Necə ki, 2-ci Qarabağ savaşında ordumuzun şücaətindən qazanmışdınız. Bugün də dünyadakı konyunkturanın Azərbaycana gətirdiyi bu dividendlərin siz də qazanacaqsınız. Qazanın, amma bu işi sulandırmayın, həll eləyin. Vaxt keçdikcə, Rusiya bilmək olmaz ki, hansı provokasiyaları, hansı təxribatları törədəcək. Bir daha vurğulayıram ki, baxın, Rusiya, Daşnak üstün və Ermənistandakı revanşist qüvvələr hər şey edirlər ki, bu prosesi pozsunlar və prosesin uzanmağı bizim üçün negativ nəticələrə gətirib çıxarda bilər. O cümlədən Azərbaycana beynəlxalq təzyiqlərin artmasına gətirib çıxarda bilər. Ona görə də Azərbaycan hakimiyyəti onu eləməlidir ki, dünyaya bizim gündəm təqdim olunmalıdır. Ermənistan tərəfinin təqdim elədiyi Qarabağda güya erməni əhalisinin blokadaya alınması, güya orada humanitar faciənin olması ilə bağlı məsələ yox, dünyanın gündəminə gəlməlidir Azərbaycanın tərkibində onun dövlətinə, hakimiyyətinə tabi olmayan 10-15 min nəfərlik bir separatçı ordunun taleyi. Azərbaycan bu məsələni gündəminə gətirməlidir ki, yaxşı biz Ermənistanla sülh imzalayırıq, biz Ermənistanın ərazi bütövlüyünü tanıyırıq, amma bəs mənim torpağımdakı bu 10-15 min nəfərlik silahlı dəstə nə olacaq? Kömək eləyirsinizmi ki, həmin silahlı dəstəni biz təşkilat eləyək? Yoxsa onlara koridor verək, keçsinlər Ermənistana? Bu məsələ gəlməlidir gündəmə. Nəinki Qarabağda yaşayan dinc erməni əhalinin taleyi. Deməli, əgər əksidirsə, bugün dünyanın gündəmində daha çox erməni mənşəli əhalinin
yaşam tərzidirsə, bu bizim diplomatik uğursuzluğumuzdur. Azərbaycan hakimiyyətinin diplomatik uğursuzluğudur ki, Azərbaycanın böyük ərazisindən Naxçıvana yolun bu günə qədər də açılmamasını gündəm eləyə bilməyib, Qarabağdakı separatçı ordunun hələ də tərksilah edilməsini, edilməməsini gündəm eləyə bilməyib, Qarabağa Azərbaycanlıların qaytarılmamasını hələ də gündəm eləyə bilməyib, İndi bizim yaxamız dünya ictimaiyyətinin əlindədir ki, niyə görə yolu bağlamışsınız? Deməli, Azərbaycan diplomatiyası bir yerdə bir şeyləri səhv edib. Bu səhvi də düşünmək lazımdır və elə bir siyasət aparmaq lazımdır ki, bir, Azərbaycanın özünün marağında olduğu məsələ dünyanın gündəminə gəlsin. İki, bu sülh danışıqları sonsuzluğa qədər uzanmasın. Rusiya sülh olsun istəmir deyə. Rusiyanı razı salmaqdan ötürü bu prosesi qarşılıqlı şəkildə uzatmaq Azərbaycan tərəfində, Ermənistan tərəfində böyük səhv olar. Ona görə də hesab edirəm ki, bu prosesi bitirmək lazımdır.